2026-cı ildə Azərbaycana səfər edən xaricilərin sayını 4 milyon nəfərə çatdırmaq əsas hədəfimizdir. Bunu Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev Azərbaycan Turizm Sammitindəki çıxışında bildirdi. 2026-cı ildə cəmi turizm xərcləmələri 2020-ci ildə müqayisədə 4 dəfə artaraq 11,2 milyard manata çatacaq. Bunun da 49% yaxud 5,5 milyard manatı əcnəbi turistlərin xərcləmələrin payına düşəcəkdir. Ümumilikdə isə 2026-cı ildə turistlərin yerləşdirilməsi və ictimai yaşa sektorunda ümumi daxili məhsulun istehsalı 2019-cu ilə müqayisədə 1,5 dəfə artacaq. Orta hesabla hər il turist sektorunda 20% artma qeydə alınacaqdır. Agentlik sədri çıxışında turizm sektorunun idarə etmə çərçivəsinin daha da təkmilləşdirilməsi üçün regional turizm şuralarının yaradılmasının nəzərdə tutulduğunu qeyd etdi. Fuad Nağıyev həmçinin azad olunan ərazilərin turizm potensialının öyrənilməsi, reallaşdırılması və tanıdılması üçün aparılan çox istiqamətli tədbirlərdən bəhs edərək, turizmin Qarabağ və Şərqi Zəngəzurda insanların yaşayışını təmin etmək üçün aparıcı sahələrdən biri olacağını vurğuladı. Turizm bürosunun idarə heyətinin sədri Florian Zengschmidt'in sözlərinə əsasən, bu il ölkəmizə gələn turistlərin sayında ötən illərə nisbətdə artım müşahidə olunub. Bu il yanvar ayından noyabra kimi ölkəmizə gələn ziyarətçilərin sayı təxminən 1 milyon yarıma çatıb. Bu keçən illə müqayisədə 111% artım deməkdir. Bir neçə ölkələri xüsusi vurğulamaq istəyirəm. Bu, Oman, Səudi Ərəbistanı, Türkiyə və Belarusdur. Bugün biz yeni layihə olaraq Turizm İnformasiya və Dəstək Mərkəzini təqdim edirik. Artıq 848 nömrəsinə zəng edərək yerli və xarici turistlər istənilən informasiyanı əldə edə bilərlər. Florian Zengschmidt onu da vurğuladı ki, Qarabağ və Şərqi Zəngəzur rayonlarında turizm potensialının ölçülməsi işləri aparılıb. Bu proses qeyd olunan ərazilər həmçinin Kəlbəcər, İstisu, Tuğ, Daşaltı və digər regionlarda olub. Daha sonra tədbir panel diskussiyaları ilə davam etdi.